Erer Construction tikinti şirketi Yasama rayon məhkəməsində iddia qaldırıb. Tribuna infonun məlumatına görə tikinti firması vətəndaşları məhkəməyə verib. Cevabdə şəxslər qismində Məmmədova Marina, Tağıyeva Nadejda, Babayeva Sevinç və Həsənova Sevil göstərilib. Oktyabrın 24-də bu işlərə ayrı-ayrılıqda baxılıb. Şirket mənzil mübahisəsi üzrə iddia qaldırıb. Erer Construction MMC-nin direktoru Nadir Abdullayevdir. Şirket Bakıda fəaliyyət göstərən qalmaqallı şirketlərdən biri kimi tanınır. Erer Construction MMC-nin direktoru Nadir Abdullayevin qardaşı Rafael Abdullayev 2017-ci ildən 2019-cu ilədək Nərmanov rayon icra hakimiyyətinin təsərrüfat şöbəsinin müdiri vəzifəsində çalışıb. Şirkətlə Nərmanov rayon sakinlərinin də problemi olub. İndi də Yasamal sakinləri ilə qalmaqal davam edir. Erer Constructions MMC Bakıda fəaliyyət göstərən qalmaqallı şirkətlərdən biridir. Sakinlər deyir ki, bazar dəyərinə uyğun kompensasiya verilməlidir. Bununla isə bağlı şirkətlə razılığa gəlmək mümkün deyil.